Piyadaların təhlükəsizliyi üçün salınan bu səkilərin bəziləri elə özü təhlükə doğurur. Standartdan bir balaca uzaq olan bəzi səkilərdə ani diqqətsizlikdən işıq dirəkləri ilə toqquşmaq olur. Paytaxtda bu kimi mənzərəsi olan onlarla küçə var. Böyük əksəriyyəti də nəqliyyatın sıx axın olan yollardır. Belə olan halda isə piyadalar məcburən yolun hərəkət hissəsinə çıxır. Bu isə birbaşa təhlükə saçır. Özümü qoruyuram da, daha doğrusu. Yəni məcbur özünüzü qoruyuram? Hə, məcburu qoruyuram. Mən gözləyirəm, maşınlar geçsin, sonra mən özüm addayıram. Yəni addayıb, təzdən qalxırsınız piyada çəkirəm. Təmir zamanı səki xatirinə qoyulan səkilər də var. Təxminən 30-35 santı və bu səki ilə piyada hərəkət etməlidir. Amma necə hərəkət etməlidir, o biraz sual doğurur. Ekspertlər küçələrdə bu vəziyyətin yaranmasını yolların sonradan təmiri zamanı küçələrin genişləndirilməsi ilə əlaqələndirir. Belə olmamalıdır əslində, çünki tikinti və şəhər salma normalarına zidd bir hərəkətdir. Yəni normalarda əslində elə o göstərilir ki, bax bu dirək olmalı idi səkinin arxasında və yaxud da bu enlilikdə dirək burada olmamalı idi. Bir dəfə düşür, iki dəfə düşür, üçüncü də artıq da bezir, məcbur yolun hərəkət hissəsindən hərəkət edir və artıq yol nəqliyyat hadisəsi burada qaçılmazdır. Yəni ən azından 1.60-1.80 metrədən az olmamalıdır. Bu şamil olunur dar küçələrdə, deyək ki, ensiz küçələrdə, prospektlərdə. Amma geniş prospektlərdə təbii ki, 3 metrə də ola bilər, 5 metrə də ola bilər, 8 metrə də ola bilər. Xüsusi mülkiyyət olsa da belə o ərazidə yerləşdirilməli. Onun üzərindən işıq dirəyi həm səkini, həm nəqliyyat vasitəsinin yolunu, asfaltı işıqlandırılmalıdır. Yerli qanunvericiliyə görə yolların hərəkət hissəsinin təmiri Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən həyata keçirilir. Kənar hissələrin layihələndirilməsi, səkilər və digər işlər isə yerli icra orqanları etməlidir. Ekspertlər çıxış yolu kimi təmir işləri zamanı qurumlar arasında uzlaşmanın önəminə diqqət çəkir.